İzin ver, gözünün yaşını silim. Bir daha ağlama şəhid anası. Tökmə yanağına göz yaşlarını. Qəlbimi dağlama, qəlbimi dağlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, zinətdir. Susmayan vicdandır, coşan qeyrətdir. Axı, axı şəhidlərin yeri cənnətdir. Ona yas saxlama, ona yas saxlama şəhid anası. Şəhid məzalları pirdir, ocaqdır. Vətən torpağında yanan çırağdır. Şəhidlər ölməyib, şəhidlər ölməyib, diridir, sağdır. Ağlama, ağlama şəhid anası.